vaxtınız xeyir olsun əzizləyicilər. Afrikapda daha bir maraqlı oyun Rüzgarla Eldaroğlu Seramik komandası arasında baş tutur. Bir tərəf ilk turda məğlubiyyətlə barışdı. Söhbət Rüzgar komandası ilə gedir. Digər tərəf isə qalibiyyətlə başa vurub. Və indi harada Fırasan ikinci turdur. Hər iki tərəf üçün xal qızıla bərabərdir. Heyətlər sizə təqdim edirəm. Başdırıq Eldaroğlu'dan komandan rəhbəri Şamar Ələkbərovdur. Həmçinin komandan kapitanıdır. 9 Hakim Əmir Aslanov, 4 Murad Əliyev, 17 İbrahim Əhmədov, 10 Umran Əlmüsənnə, 7 Şamar Ələkbərov, həmçinin komandan kapitanıdır. 8 Xəyam Əşiməliyev, 11 İsmail İsmayıllı və komandan qapısı Rəşad Bəydəmirovdur. Rəşid Bəydəmirov, özür istəyirəm. Rüzgar komandasında qapıda Samir Mahmudov, 4 Yusif Muradlı, 5 Asif Əskərov, 7 Murad Muradov, komandan kapitanı 9 Elgin Mehdiyev və 11 Fürqət Əcəmov. Sarı geyimdə çıxış edir Rüzgar komandası. Fürqət Əcəmov bu komanda başını ötürür. Zərbə və Bəydəmirov. Şahmar Ələkbərov topladı. Şahmar Ələkbərovun zərbəsi və qol! Eldaroğlu 1, Rüzgar 0. Hesab açıldı. Şahmar Ələkbərovun incə bir toxunuşu kifayət etdi ki, top tora qovuşsun. 1-0 hesab daha önə keçməyə bacardılar artıq ilk dəqiqədə. Fərqət Əcəmov, bu da Murad Muradovu topu ötürmüşdü, amma çobu da oyun var idi daha öncə. Edisən ilə kapitan özü kapitanlıq sarğasını taxdı. Üzgün deyil kapitan, Fərqət Əcəmovdur. Elgün yan xəttdən topu daxil edir. İndi Umran Əlimsənlərin qarşısına gəldi top. Umran. Suriyalı legioner. İbrahim Əhmədov topladı. İbrahim Əhmədov tara qovuşur. Top tara qovuşur. İbrahim Əhmədov fərqi 2 topa yüksəltdi. 2 dəqiqədə 2 dəfə fərqlənmək nəsib oldu. Burada Eldaroğlu Seramik komandasının komandasına daha doğrusu. İlk qolu kapitan vurdu. Şahmar Ələkbərov bu dəfə isə İbrahim Əhmədov fərqlənib. Murad. Umran Əlimsənnə. Umran. Fürqət Əcəmov topu komandasına qazandırır. Və indi Murad topu uğurladı rəqibdən. İbrahim. İbrahim ötürmə. Murad zərbə indirir və burada müdafiəçilər qarşıladı. Elgündən top meydançanı tərk edir. İsmail İsmayıllıdan ötürmə. Burada çobu da oyun var idi İbrahim Əhmədovun. Ayağına qarşı toxunuşu var idi və cərimə zərbəsini yerinə yetirəcək Eldaroğlu Seramik. Umran Əlimsənnə cərimə zərbəsini məhz o yerinə yetirir. Umran birbaşa çərçivə istiqamətində yönəlmiş topu, amma qapıdan aralı keçir. Murad Muradov sağ cinahlı oynayır. Və indi Əcəmovun zərbəsi idi, bu qapıdan aralı keçdi. Rəşid Bəydəmirov topu ona daxil etdi. Umran. İsmail İsmayıllı. Burada Əcəmov çərçivəyə doğru zərbə indirməyə çalışırdı, amma alınmadı. Yenə Rəşid Bəydəmirov topu ona daxil edir. Uzun bir ötürmə. Çatdı burada Şahmar Ələkbərova. Bir qədər qüvvətli verilmişdi. Topu meydanda saxlamaq mümkün olmadı və out burada rüzgarındı. Bəydəmirov. Umran Əlimsənnə. Topalyalından meydançıdan tərk edir. Elgün topu oyuna daxil edəcək. İsmayıllı qarşıladı. Yusif. Və yenə İsmayıllı hava mübarizəsində yaxşı oynadı. Murad Muradov.
Yusuf Əlcəmov ötürmə Murat və top qapıdan aralı keçir. Qola çox yaxınlaşdı Rüzgar komandası. İsmail İsmayıllı. Umran Əlmüsən nə? İbrahim Əhmədova top çatmadı. Elgün. Yusif çatacaq mı topa? Çatdı ama İbrahim üçün saxladı. Umran Əlmüsən nə? Umran zərbə və burada qalkiper. Şimdi Bəydəmirov topladı. Şahmar. Murat kapı boş idi burada. Samir Mahmudov'un yerinde olmadığını görüb dərhal bu tora qovuşdurmaq istəyirdi ama alınmadı. Elgün Həcəmov. İbrahim Əhmədovun topladı. Asa Vəsgarov topu komandasının az qalsın qazandıracaqdır. İbrahim Əhmədov da qalır top. Və out. Yan xəttən Rüzgar komandasının oyunçuları topu oyuna daxil edir. Murad Muradov. Əcəmov. Sağ cinaflı oynadı. Asa Vəsgarov. Murad və gol! İnanılmaz! İnanılmaz bir gol! İnanılmaz bir gol! Baxdıqca baxılası bir gol Murad Muradov'dan geldi. Rüzgar 1, Elroğlu Seramik 2. 9'luğa başı üzerinden topu zərb indirerek gol vurdu. Mükemmel bir gol vurdu. Kubok'un sözsüz bu tur belki de en güzel goludur. Şimdi Hakim Əmir Aslanov meydana daxil olur. Şimdiden Şimaliyev'den ötürmeydi bu. Asif Əsgərov, top Muradda qalır. Umran Əlmüsən nə? O da fərqli qol vurmaq istəyirdi. Alınmadı indi Murad Muradov topladı. Yusuf Əcəmov. Üstəlik Fürqət Əcəmov idi bu. Hakim Əmir Aslanov. Top meydana çıxan tərk edir və out rüzgarındı. Asif Əsgərov. Toxunuş var və out rüzgarı. Elgün. Və ünvansız ötürmə. Out Eldaroğlu Seramik. Hakim Əmir Aslanov. Top qapçı da qalır. Şan tərk edir və out Eldaroğlu. Out yerinə düzgün yetirilmədi və top yenidən rüzgara verilir. Murad Muradov. Yenidən Murad Muradov. Topun Eldaroğlu komandasının oyuncularına gəlir. İbrahim Əhmədov. Umran Əlmüsən nə? Hakim zərbəsi və burada Elgün Mehdiyevə dəydi top. Rəşid Bəydəmirov. Hakim Əmir Aslanov. Ani bir səhv burada. Təhlükəli epizod ola bilərdi. Murad sözünü vaxtında zona yetirir. İbrahim Əhmədov, İbrahim və qapı dirəyi. Umran, yox, burada Elgün Mehdiyev zərbəni kəsirdi və indi out Eldaroğlu'nun. Umran, daha bir out Eldaroğlu Seramik komandasının. Hakim Əmir Aslanov. İbrahim Əhmədov. Sıyrıldı rəqibindən, daha bir rəqibindən sıyrıldı. Murat. Umran Əlmüsən nə və totora qovuşur. Çətin bucaqdan Samir Mahmudovun qorduğu çərçivəyə yol tapa bildi Umran Əlmüsən nə. Eldaroğlu 3, Rüzgar 1.
Əcəmov. Top Eldaroğlu'da kalır. Umran uzaqdan zərbə burada Samir Mahmudov toxundu. İkinci zərbə olacaq. Həkim Əmir Aslanov. Onun zərbəsi və burada toxunuşu var idi mi? Bəli, var və daha bir ikinci zərbəsi. Murad, onun zərbəsi ziyan alınmadı və top. Amma toxunuşu var idi, daha kim deyir. Atadım ki, bu oyunu idarə edir. Baş hakim Rafət Əlizadə. Altıllaroğlu'nu. Samir Mahmudov dərhal top ələ keçirən kimi irəli ötürdü, amma burada Əcəmov topu düzgün ram etmədi. Yenidən top Rüzgar komandasında qalır. Elgümətiyev bu komanda ulaşıq oynadı. Yusif Murad Muradov. Yenidən Yusif Murad Muradov ötürmə əla alındı. İndi Yusifin zərbəsi və Rəşid Bəydəmirov. Mükəmməl bir save etdi o epizodda. Skarov, Murad. İndi Rüqət Əcəmovun zərbəsiydi bu qapıdan alındı. İbrahim. Yani İbrahim topladı. Həşim Əliyev. Murad. İndi top yenidən İbrahimə gəlmiş, amma daha öncə Kobudo. Rüzgar komandası cərmə zərbəsini yenidirir. Murad Muradov. Rüqət Əcəmov. Ötürmə qeyrdəyə qalmışdı burada Umran. İskə getmir, top meydana çıxarır. Üçüncü zərbə olacaq. AFL Ligasının ən təhlükəli 5 hücumçusundan biri Domran Əlmüsənlə. Səfət Müləmsal hazırda da bombardirdir AFL'da, indi isə AFL Cup'da da bunu aliyyətə yüksəlmək istəyir. Burada Murad Muradov topa toxundu, amma üçüncü zərbə olacaq, böyük ehtimal elədi ki, var. Murad zərbəsi, burada Elgün Mehdiyevdən qayıdır hakim. Hakimin zərbəsi və qol! Dayandığı nöqtə dəncə. 9-luğu da nişan aldı, qapçını da nişan aldı, toru da nişan aldı hakim Əmir Aslanov. Hesab 4-1 olur. Eldaroğlu 4, Rüzgar 1. Samir Mahmudov indi oyunçu kimi oynayacaq. Yerinə Elgin Mehdiyev qapıda dayanacaq. Mahmudov, Yusif, Fürqət Əcəmov. Türmədə qeyri dəqiqlik, indi Hakim Əmir Aslanov topladı. Umran Əlmüsənlə, Umran sol ayağına çəkdi, Umran. Oradan zərbə verməyə imkan vermədilər. Fürqət Əcəmov. Topu komandasında saxladı Fürqət. Samir Mahmudov. Topu Əsgərovla oynayır. Toxunuş var idim orada. Hakimin qərarını gözləyirik. Bəli, out Rüzgar. Bir dəfə out Eldaroğlu'nun. Hakim Əmir Aslanov. Out Eldaroğlu'nun. İndi top Rüzgar komandasındadır. Fürqət Əcəmov. Yusif. Murad Muradov. İndi Rəşid Bəydəmirov topu oyuna daxil etməli. İbrahim Əhmədov. Həşməliyev.
Müəllim, sənəm. Out, Eldar oğlunu. Xəyyəm Əşməliyev. Murad, Müəllim, sənəm. Umrağa zərbəsi və top qapının üstündən keçir. Meydan çağını tərk elədi burada. Necmi Mehdiyev qeyri dəyə götürmüşdü. Yusif. Beldaroğlu komandasının oyuncularında qalır. Outdan yerini yetirəcəklər. Əmir Aslanov. Şməliyev. Sağ şanaqda Murad. Buram Əhmədova topu çatmadı. İndi Əcəmov topladı. Out rüzgarım. Murad Muradov, Əsgərov, Yusif topladı, Əsgərov, Murad Muradov, Əsgərov, burada Bəydəmirovun düz üstünə vurdu dabanla. Elgün Mehdiyev topladı, Murad Muradov, Türmək mala çatmadı və Rəşid Bəydəmirov Eldaroğlu Seramik komandasının qalkiperi top oyuna daxil edir. Murad. Əmir Aslanov. Yenidən hakim Əmir Aslanov topladı. Las çıxırılır rəqibindən. İbrahim Əhmədov. Umran başla zərbə və... Qaydan top. Hər iki epizodda Elgün Mehdiyev topa toxundu. Ondan xilas edir komandasını. İbrahim. Dabanla zərbə və qol. Mükəmməl qol İbrahim Əhmədovdan. O topu qola çevirmək bir ayrı çətinlikdir. O topu elə vəziyyətdə vurmaq bir ayrı çətinlikdir. Vurmağı düşünmək hətta, belə desək. İbrahim Əhmədov çətin olanı düşündü və çətin olanı etdi. Eldaroğlu 5, Rüzgar 1. Amma Rüzgar da 5 qola bərabər bir qola imza atıb. Gəlin, etiraf edək, Murad Muradovun qolu mükəmməl idi. İbrahim Əhmədov. Top indi Yusifdədir. Rüzgar komandasının hücumu ola bilər. Top indən çantı tərk edir və Rəşid Bəydəmirov topu oyuna daxil edəcək. Xəyyəm Əşməliyev. İbrahim Əhmədov. Murad Muradov topu ondan ala bildi. Və Hakim Əmir Aslanov. Az qalsın topu komandası üçün qazanacaqdır. Hakimin qərarını gözləyir. Burada daha öncə yerdə qalan oyuncu var. İbrahim Əhmədov yerdə qalmışdı. İndi hakim onu səhət ilə maraqlanır. Belə old Eldaroğlunundur bu dəqiqdə artıq. Umran Əlim, sənə. Topu ondan aldılar. İndi Murad Muradov zərbə indirir və top qapdan alıq keçdi. Və burada Yusif öz oyuncusunu zədələdi. Hürqət Əcəmovu zədələyib. Öz etmədə oyuncusu yoxdur, səhv etmirəmsə bugün Rüzgar komandasının. Qalxdı ayağa Fırqət Əcəmov. Oyun davam etdirə biləcək.
Əsgərov. Murad Muradov. İndən Əsgərov. Ötürmədə səhv və out Eldar oldun. Murad Hüsənə. İbrahim Əhmədov. Muradovdan əla sıyrıldı. Bu da indi Hakim Əmraslan topladı. Toxunuş var və out Eldar oldun. Qətəcəmov, Murad Muradov. Qətəcəmov. 2-10 cəhətəsində sırılı zərbə də indirir. Burada top kapdan aralı keçdi. İsmail İsmailla. İbrahim. Out Rüzgar. Bədəmirov topu dərhal irəli atır. Şahmar Ələkbərov. Əmsənliyə topçu atmadı və indi topu Yusifdədir. Əcəmov. Murad Muradov. Və ikinci zərbə olacaq böyük ehtimal. Yoxsa yox, Bədəmirov topu ona daxil etməli. Murad Əmsənliyə. Əskarov topu komandasına qazandırır. Şahmar Ələkbərov çatsa təhlükə olar. Türdüyü zonada eskəs yox idi komandalılaşlarına. Əskarov. Murad Muradov. Türqət Əcəmov. Bir-birlərinə mani oldular o epizodda. İndi İbrahim Əhmədov topladı. İbrahim. Şahmar Ələkbərov. Şahmar. İbrahimin qarşısına gəlir. Burada Şahmar toxunsa az qalsın. Dubl edəcəkdi. Top meydanda qalır. İsmail İsmaillı. 2-10 cəhətəsindən çıxdı. İndi top out-a çıxır və out Eldar oğlunun. Rəşid Bəydəmirov. Ötürmək qeyirdəyə qalınır və out Rüzgarov. Samir Mahmudov. Əskarov. Out Eldaroğlu Seramikin. İbrahim. İsmail İsmailo. Yusuf'un karşısına gelmişti. Hakimin kararını gözlüyor. Qalx deyir. Ömür Aslanov. Ömür Hüseynə. İbrahim Əhmədov. İbrahim və qol! Dubledir İbrahim səhv etmirəmsə. Hesabı 6-1-ə yüksəlir. Eldaroğlu 6, Rüzgar 1. Samir Mahmudov yenidən qapçı mövqeyinə qayıdır. Rüzgar komandası niyyətində. Hükümetiv. Tümədə səhvi yol verir. Umran Əlmüsən nə topladı? Umran. Hakim Əmir Aslanov. Toxunuş var və out. Out yerinə yetirilməyəcək və X-ə başa çatdı. Eldaroğlu 6, Rüzgar 1. İkincisi də yenidən görüşəm. İkincisi də yenidən hər bizi salamlayırıq. X-ə nəticəsini sizə xatırladaq. Eldaroğlu 6. Az qalsın 7 olacaqdı. Rüzgar 1. Toxunuş var idim orada? Yox. Samir Mahmudov topu oyuna qalacaq. Skarov, Necim Mehdiyev. İndi İsmail İsmailov topladı. Necim Mehdiyevdən sıyrıldı. Umran.
Az qalsın. Havadaykən saxlamadan topu tora qovuşduracaqdı İsmail İsmailov. Topun arxasına düşdü. Və nömrə topu qazanır və topu tora qovuşdurur. Eldaroğlu 7, Rüzgar 1. Müdafiənin səhvindən istifadə etdi burada Umran və fərqi biraz da böyükdür. Yenidən Umran topladı. Umran Müsənnə, burada Samir Mahmudov qaytardı. Qaydan top. Yox. Şimdi Əmir Aslanov. Dəfə. Zərbəsiz çərçivəyə tuş gəlmədi. İskərov. Və Murad. Az qalsın dubl edəcəkdi. Hələ də topladı Murad Muradov. Burada Rəşid Bəydəmir və əl oynamışdı. İskərov. Şahmər Ələkbərov topu təhlükəli zonadan çıxartdı. Out. Rüzgarım. Ötümədə səhv. Umran Əlimsənlə qapçıla yüzbəyüz qalır. Burada vaxtında öyrəli çıxmışdı Samir Mahmudov. Əmir Aslanov. Əyni Murad. Qol! Ötürmədə müdafiədə elə ötürmə bir-birlərinə verərkən səhv yol verirlər və bundan maksimum istifadə etdi Murad Muradov. Qarşılaşmada dubl etmiş oldu. Rüzgar 2, Eldaroğlu 7. Umran. Toxunuş var və out Eldaroğlu. İsmail İsmailla. Onun zərbəsi və qapı dirəyi. Çox qüvvətli zərbə idi. Murad Muradov. İskərov. Murad Muradov ötürmə. Burada başla zərbə olacaqmı? Yox. Əmir Aslanov. Burana top çatmadı. Əndi Yusif. Birlərinin başa düşməlidir orada. İlgin Mehdiyev. İskərov. Yenidən İlgin Mehdiyev. Yusif ötürmə düzgün ünvanlanmamışdı. Out Eldaroğlu'nu. Umran Aslanov. Umran Əlimsənə. İndi Samir Mahmudov topu oyuna qalacaq. Burqat Əcəmov. Topu Şahmar Ələkbərova gəlir. Murad. Yenə Furqat Əcəmov. Murad. Hakim Əmir Aslanov. Uzaqdan yoxluyur və top qapıdan aralı keçir. Murad Muradov. Murad Muradov və Bəydəmirov çıxartdı. Hakim Əmir Aslanovdadır. Umran. Umran Əlimüsənnə və top qapıdan aralı keçir. Murad Muradov. Ötürməyə vanası çatmadı və indi Rəşid Bəydəmirov top oyunu daxil edəcək. Hesabı sizə xatırladığım Eldaroğlu 7, Rüzgar 2. İbrahim. İbrahim sən nə? İbrahim Əhmədov. Şamir Ələkbərov. Onun zərbəsi qapıdan aralı keçir. Out Rüzgarın. Yusif. Murad Muradov. İskərov. Toxunuş var və out Rüzgarın. Murad Muradov. İskərov. Yenə Muradov. Otur. Umran Əlimüsənnəyə gəlir top.
Toxunuş var və out Eldar Oğlu. Samir Mahmudov topu toxundu. Daha bir out Eldar Oğlu'nun. Umran. Samir Mahmudov topu oyuna daxil etdi. Əskərov. Yusif. Burada Şahmar Ələkbərov topu komandasına kazandıracak da az kalsın ama meydançı buna kifayet etmedi. Out Rüzgarın. Out yerine düzgün yetirilmediğine göre top Eldar Oğlu'ya geçir. İbrahim. Uzaqdan yokluyor ve burada Samir Mahmudov da toxundu topa. Tir de toxundu topa. Çok kuvvetli zərbəydi. İbrahim. İbrahim ötürmə. Burada Umran Əmirsən nəyə çatmadı top ama özünü o topa çatdırdı Umran Əmirsən nə? İsmail İsmayıllı. Sol ayağına çekti. Zərbə indirir ve top kapıdan açaralı. Samir Mahmudov topu oyuna daxil etdi. Ölgün Mehdiyev. Fırqat Əcəmov. Skarov, yeniden Fürqət, yox topu onun arkasına ötürülmüştü ve out Eldar Oğlu Seramikin. İsmail İsmayıllı. Uzun bir ötürmə, Omran aşırır ve gol! Eldar Oğlu Seramik 8, Rüzgar 2, kapçının geldiğini hissedirdi artık Omran. Öyle bir çetinlik çekmedi. Murad Muradov. Out Eldar Oğlu'nun. Şahmar. İsmail İsmayıllı. Şimdi Fırqat Əcəmov topu ele geçirdi. Murat ondan topu uğurluyor. Out Eldar Oğlu. İbrahim. Onun zərbəsi kapının üstündən geçir. Out Rüzgarın. Murad Muradov. Cümehdiyev top çatmadı ve out Eldar Oğlu Seramik. İbrahim. Çobu da oyun hakimin sustu bu dəfə. İsmail İsmayıllı topladı. İsmail İsmayıllı ne karar verecek ve gol. Top tora daxil olur. Herkes faul olarak gözlədi ama oyun devam etdirildi. Burada yəqin ki avantaja bəlkə də buraxdı hakim ve İsmail İsmayıllı çətini çəkmədən topu qapçının ayaqları arasından tora qovuşdurur. Eldar Oğlu 9. Səhv etmirəmsə Rüzgar 2. Omran. Toxunuş var ve ikinci zərbə. Top tora daxil olur. Birbaşa gün zərbəsindən Omran Əlmüsənlə. Birbaşa gün zərbəsindən topu tora qovuşdurur. Mükemmel bir gol idi. Baxımlı gol idi. Eldar Oğlu 10. Rüzgar 2 artık. Qolların sayını itirmişik. Skarov. Yusif. Murad Muradov. Yox, çatmadı ona top. Başka Murada çatdı belə desək. Eldar Oğlunun Muradına çatdı. İndi İsmail İsmayıllı topladı. İsmail İsmayıllı ve Samir Mahmudov. Fırqat Əcəmov. Umran.
Səfəskarov topu kazandı. Yusif ötürmə, yox bu daha çox zərbə idi. 2 oyuncu, 2 oyuncu zərbə mecrasında bomboş idi. Omran İsmail İsmaillı toxunuş var idi orada. Out Eldar oğlum. Omran sen ne? Omran da gol! 11-2. Fantastik hatta çatır hesap. Fürqət toxunuş var və üçüncü zərbə Bəydəmirov da topa toxunmalı oldu. Murad Muradov Yusif burada Əsgərova top düzgün ünvanlanmamış. İndi Omran Ümsən nəsırıldı rəqibinə. Omran zərbə və Elgün Mehdiyev qapçı zonasına keçmişdi. Elə o da dəf etdi. Omran bu dəfə də Elgün. Out Eldar oğlum. Omran Əmsəniyev dəfə topu çatmadı. Daha bir Out Eldar oğlu Seramikin. Hişməliyev. İbrahim Əhmədov. Murad. Murad Muradov. Yusif. Fürqət Əcəmov. Murad. Ən İbrahim Əhmədov gəlir top. Şaman Ələkbərov. Omran Əl-Müsənnə və top sonra daxil olur. 12-2. 10 top fərqlə üstünlükləri yaranır Eldaroğlunun rüzgarlı oyunda. Qətəcəmov. Samir Mahmudov. Qətəcəmov. Səfəskarov. Hakim Əmiraslanov ondan topu alabildi. Omran Əmsən nə? Hakim Əmiraslanov. Şahmar və burada Elgün Mehdiyevin üzünə dəydi top. Üçüncü zərbə. İbrahim. İbrahim Əhmədov. Omran və top sonra daxil olur. Eldaroğlu 13, Rüzgar 2. Və maç başa çatır. Eldaroğlu 13, Rüzgar 2. Hər iki tərəfi öz alanına görə təbrik edirik. Növbəti turda uğurlar arz edirik.